Salam dostlar. Əfsuslar olsun ki, Azərbaycandan bir neçə gündür ki, heç xoşa gəlməz xəbərlər gəlir və ən sarsıdılıcı xəbər odur ki, siyasi məhbuslara, Talib Bağırzadə, Abbas Hüseynə və başqalarına dəhşətli işgəncələr verilir. Mən hakimiyyətə üzümü tutub hakimiyyətdən tələb edirəm ki, işgəncələrə son qoyulsun. Talib Bağırzadə, Abbas Hüseyn, Babək Həsənli, Aqil Məhərrəm və digər Salih Rüstəmli və digər siyasi məhbusları işgəncələri son qoyulsun. Bu işgəncələrdə iştirak edən bilvasitə Qobustan həbsxanasının rəisi Avtandil Ağayev işdən çıxarılsın və hamı o adamlar ki, iştirak ediblər işgəncələrdə, hamı işdən qovulsun və onlara cəza tədbir olunsun. İlham Əliyev, Böztür işgəncələrə sən də direkt olmasa indirekt sən bu işgəncələrdə iştirak edirsən. Bütün siyasi məhbuslara Novruz bayramını icən tələb edirəm ki, hamı azadlığa buraxılsın. Siyasi məhbuslarımız, Novruz bayramımız siyasi məhbuslarsız olsun. Mən hamıdan xahiş edirəm ki, müraciət olunsun və tələb olunsun ki, siyasi məhbuslara işgəncələr birincisi və ikincisi onları hamıya azadlığa buraxılmasını tələb edik. Bilin ki, biz xalq olaraq mehmanın azad olunmasına kömək elədik. İndi isə gərək biz heç vaxt yadımızdan çıxmayaq ki, başqa siyasi məhbuslarımız var. Və ona baxmayaraq ki, kimsə birilərdən ateistdir, kimsə Allaha inanır, kimsə Yesusa inanır. Biz hamımız gərək siyasi məhbuslarımızın arxasında duraq. Qoy hakimiyyət bilsin ki, onlar tək deyirlər. Diqqətinizə görə çox sağ olun, minnətdaram, sağ olun.